Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Ukrayna Prezidenti Volodymyr Zelenski Rusiyanın Müdafiə Naziri Sergey Şoyqunun son zamanlar informasiya məkanında az görünməsinə münasibət bildirib. Konkret az Ukraynskaya Pravda nəşrinə istinadən xəbər verir ki, Zelenski bu barədə növbəti video müraciətində danışıb. O çıxışında Şoyqunun Ukraynalı hərbiçilərin hər gün Rusiyalı hərbiçiləri və Rusiyaya məxsus texnikanı zərərsizləşdirdiyi Xerson vilayətinin Çernobayevkə şəhər tipli qəsəbəsinə yollandığını güman etdiyini bildirib. Deyirlər ki, Rusiyanın müdafiə naziri harasa yoxa çıxıb. Maraqlıdır, bəlkə o da şəxsən Çernobayevkəyə səfər etmək istəyib. Onun sözlərinə görə, son bir həftə ərzində Ukrayna silahlı qüvvələri Rusiya ordusuna güclü zərbələr endirib. Xatırladaq ki, martın 23-də Rusiyalı araşdırmaçı jurnalistlər Rusiyanın müdafiə naziri Sergey Şoyqunun informasiya məkanından yoxa çıxmasına diqqət çəkib. Bildirilib ki, nazir 11 gündür ictimaiyyət qarşısına çıxmayıb. Həmçinin Şoyquda ürək xəstəliyi olduğu da iddia edilib. Ukrayna Prezidenti Volodymyr Zelenskinin ofisin rəhbərinin müşaviri Mikhail Podolyak Şoyqunun yoxa çıxmasını maraqlı adlandırıb. Rusiyanın daha bir neçə əsas siyasi xadiminin informasiya məkanından yoxa çıxdığını qeyd edib.